Allah Teala müsəlmanlara öz kitabında ticarəti halal buyurmuşdur və həmçinin Peyğəmbəri Muhammed sallallahu aleyhi ve sellem sünnəsində bunu icazəli olduğunu bildirmiş və həmçinin icma ilə də ticarət halaldır, icazəli bir əməldir. Yəni Allah Teala qullarına yalnız məsləhətlər, mənfəətlər olan bir şeyi icazə verir. Çünki ticarətin özündə dinin ayaqda qalması və dünyavi işlərin səhmana düşməsi və İslam nizamının qorunması vardır. Və inşallah söhbətimiz tacirlər haqqında olacaq. Tacirlər iki qismə bölünür. Əbrar tacirlər, yəni bar sözü yaxşı deməkdir. Xeyirli, xeyirli, yaxşı tacirlər və bir də facir, yəni onun əksi olan facir tacirlər. Yəni bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, "Ət-tüccaru fuccar." Tacirlər facirlərdir. Tacirlər facirlərdir. Və soruşurlar ki, ya Rasulullah, məgər ticarət halal deyilmi? Deyir, onlar and içəndə yalan and içir və danışanda isə danışıqlarında da günahlar olur. Və bu kimlərdir? Facir tacirlər. Amma o ki, qaldı əbrar tacirlər haqqında. Yəni, Allah Teala qullarından, yəni istədiyinə öz lütfünü bəxş edir. Onlara ikram edir və öz nimətini onlara artırır, hidayətini, doğruluğunu, müvəffəqiyyəti onlara verir. Yəni, əbrar tacirlər də o kimsələrdir ki, Allah Teala onlara qapıları açmış və öz lütfündən onlara bəxş etmişdir və bir çoxlarının məhrum olduğu şeyi onlara vermişdir. Və ticarəti də nə qədər ki, əbrar insanlar, yaxşı insanlar yerinə yetirir və burada sən böyük xeyirləri gözləyə bilərsən. Birincisi, tacirlərin özləri üçün. Burada tacirlərin özləri üçün xeyir vardır. Sonra ümumi cəmiyyət üçün. Və buna görə də insanların, xüsusən tacirlərin, yəni dini bilməyə, din haqqında fəqih olmağa ehtiyacları var. Yəni onlar ən birinci bilməlidirlər ki, hər şeydən əvvəl bu ticarətlərində Allahla ticarət edirlər. Yəni, ahirəti qazanırlar. Allah Teala öz kitabında onların, o əbrar tacirlərin sifətini bəyan edir və buyurur ki, "Fi buyutin əzinəllahu ən turfa'a və yuzkara fiyhə smuhu yusəbbihu ləhu fiyhə bilğuduvi vəl asal." Yəni, bu nur Allahın tikilib ucaldılmasına və içində öz adının zikr edilməsinə izin verdiyi evlərdədir. Yəni, çünki bundan əvvəlki ayə nur ayəsidir. Mömin kişilər orada səhər axşam ona təriflər deyirlər, yəni Allaha. Və sonra Allah Teala onların vəsfini gətirir ki, "Ricəlun lə tulhihim ticaratun وَلَا بَيْعٌ عَنْ ذِكْرِ اللَّهِ وَإِقَامِ الصَّلَاةِ وَإِيْتَاءِ الزَّكَاةِ يَخَافُونَ يَوْمًا تَتَقَلَّبُ ف۪يهِ الْقُلُوبُ وَالْأَبْصَارِ Yəni, elə kişilər vardır ki, nə ticarət, nə alışveriş onları Allahın zikrindən yayındırmaz. Namazı doğru, düzgün şəkildə yerinə yetirməkdən yayındırmaz. Zəkat verməkdən yayındırmaz. يَخَافُونَ يَوْمًا Yəni, onlar elə bir gündən qorxarlar ki, تَتَقَلَّبُ ف۪يهِ الْقُلُوبُ وَالْأَبْصَارِ Gözlərin və qəlblərin çevriləcəyi gündən qorxurlar. لِيَجْزِيَهُمُ اللّٰهُ أَحْسَنَ مَا عَمِلُوا Yəni, Allah Teala onları etdiklərindən daha gözəl şəkildə mükafatlandırması üçün وَيَزِيدَهُمْ مِنْ فَضْلِ və öz lütfindən artırması üçün وَاللّٰهُ يَرْزُقُ مَنْ يَشَاءُ بِغَيْرِ حِسَبْ Və Allah Teala istədiyinə hesabsız ruzi verir. Yəni, Allah Teala yəni öz evlərini təmir edənlər haqqında xəbər verir. Yəni, bu ilk ayəni oxuyanda insan düşünə bilər ki, yəni Allahın evlərini təmir edənlər fi buyutin əzinəllahu ən turfa və yuzkara fihə smuhu yusəbbihu ləhu fihə bilğudu vəl asal
Yəni kimsə düşünə bilər ki, onlar o kəslərdir ki, onların nə ticarəti var, nə əkinçiliyi var, nə də digər işləri var. Və işləri olmadığı üçün Allahın evlərini təmir edirlər. Yəni ibadətə gəlirlər. Evləri ibadətlə doldururlar. Amma Allah Teala burada bəyan edir ki, onlar kimlərdir? Rical. Onlar həm kişilər adlandırır. Yəni hər adama kişi deyilmir. Ricalun la tulhihim ticara. Yəni onlar elə kişilərdir ki, ticarət onları yayındırmır. Ticarət edirlər. Yəni ola bilərdi onların birinin ticarəti dünyanın bir çox yerlərində var. Əhatə edir və bununla yanaşı Allahın zikrindən yayındırmır. Yəni bu ayə onu bildirir ki, yəni bu tacirlər Allahla ticarət edən kimsələrdir. Yəni onlar Allahın dinini ayaqda saxlamağa, Allahın şəriətini ayaqda saxlamağa çalışan kimsələrdir və buna da ən həris olan kimsələrdir. Lə tulhihim ticaratun və lə bey'un an zikrillahi və iqamis salə. Nə ticarət, nə də alış-veriş onları Allahın zikrindən və namazı iqamə etməkdən yayındırmaz. Yəni ticarətlə alış-veriş arasında fərq nədir? Ticarət ümumidir, alış-veriş isə yəni xüsusidir. Yəni birinci Allah Teala burada həmçinin ümumi gətirir, zikirdən yayındırmaz. Namaz da zikrin içərisinə daxildir. Amma bundan sonra Allah Teala xüsusi olaraq namazı da vurğuluyor ki, həm zikirdən yayındırmır, həmçinin də namazdan. Yəni o deməkdir ki, o tacirlər, o kişilər bütün dini ayaqda saxlamağa çalışan kimsələrdir. Həm ümumi ibadətləri, həm zahiri ibadətləri, həm daxili ibadətləri onlar yerinə yetirirlər. Və iqamis saləti və itəiz zəkə. Namazı doğru düzgün. Sadəcə namaz qılmaq demədi Allah-u Teala. Namazı doğru düzgün qılmaqdan yayındırmır onların ticarəti. Yəni bəzən insan ticarəti ilə məşğuldur və görürsən ki, ticarət yaxşı geçsindir, namazını tələsərək qılır. Elə bil ki, ticarət öndədir, namaz ikinci plandadır. Amma bunlar isə elə tacirlərdir ki, namaz onlar üçün ön plandadır. Namazı düzgün, şərtlər, rükunlar, vaciblər, ayıq qəlb və xuşu içərisində qılan kimsələrdir. Baxmayaraq ki, nə qədər böyük ticarətləri var, namazı iqamə edirlər. Demədi ki, Allah-u Teala onlar namaz qılırlar. Namaz qılmaq başqa şey, namazı əda etmək başqadır, namazı iqamə etmək başqadır. Və itəiz zəkat və zəkat verməkdən də onları yayındırmır. İndi sual ortaya çıxır ki, onları, yəni bu əməlləri bu formada yerinə yetirməyə vadar edən nədir? Yəni əməlləri, ibadətləri, itaətləri kamil formada, ən gözəl şəkildə əda etməyə vadar edən nədir? Allah Teala səbəbi vurğuluyor ki, yəxafunə yəvmə. Onlar o gündən qorxurlar. Tətəqəlləbu fihil qulub vəl absar. Gözlərin və qəlblərin çevriləcəyi gündən qorxurlar. Onlar Rəbbindən qorxurlar. Yəni o günün sıxıntılarından qorxurlar. Əməllərin Allaha ərz olunacağı gündən qorxurlar. Onlar Allahın qarşısında duracaq gündən qorxurlar. Onlar hesabdan qorxurlar, sual cavabdan qorxurlar. Onlar rüsvayçılıq günündən qorxurlar, cəzadan qorxurlar. Deməli, o gündən, bu çox mühüm məsələdir. Yəni, insanı o gündən qorxması insanı düzəldir. İnsan özündə də bunu yoxlaya bilər. Nə vaxt ki, insanda o gündən olan qorxu güclü olur, ahirətə olan yəqini güclü olur, insan hər tərəfli düzəlir, əməllər düzəlir. Rəbbinə olan ibadəti sevir, onu yaxşı yerinə yetirməyə çalışır və günahlardan çəkinir hər birisindən və həmçinin dilini qoruyur, dilini qoruyur. Yalnız yaxşı sözləri danışır. Amma görsə ki, insan özündə, hələ başqasında özündə, əgər görsə ki, səhlənkarlıq hasil olub, əməllərə qarşı günahlarda səhlənkarlıq və həmçinin artıq insan danışına fikir vermir. Qeybət, günahlar, asiliklər, ittihamlar, yalanlar danışır, bilsin ki, onun ahirətə olan imanında, qorxusunda problem yaranıb. Allah Teala buyurur ki, yəxafunə yəvmə. Yəni onlar o gündən qorxurlar, o günün dəhşətindən qorxduqları üçün baxmayaraq ki, ticarətlə məşğuldurlar, yəni o ticarətləri onları Allaha olan ibadətindən, ibadəti ayaqda saxlamasından yayındırmır.
Və buna görə də onlar dinlərində səhlənkarlığa yol verməyi qətiyyən qəbul etmirlər. Və buna görə kim tacirdirsə, ticarəti ilə xeyir istəyirsə və görərsən ki, o insan Allahla ticarət edir. Hər şeydən əvvəl, nəfsi ilə, havası ilə, şeytanla ticarət etməzdən əvvəl insan Rəbbi ilə ticarət edir. Və buna görə də onu Allahdan, dindən yayındıracaq bir şeyi o insan, yəni qəbul etmir. Allah Teala tacirləri və həmçinin başqalarını səfərə çıxdıqları zaman ticarət üçün, qazanc üçün zikri çoxaltmağa həvəsləndirmişdir. Allah Teala Cümə surəsində buyurur: "Ya eyyuhellezine amenu iza nudiya lis-salati min yawmil cum'ati fas'u ila zikrillahi ve zarul bey'. Zalikum khayrun lekum in kuntum ta'lemun." Ey iman gətirənlər, cümə günü namaza çağrıldığı zaman Allahın zikrinə tələsin və alış-verişi tərk edin. Bu sizin üçün daha xeyirlidir əgər bilsəniz. Fa iza qudiyatis salatu fantashiru fil ardi wabtagu min fadlillah. Və artıq namaz bitdikdən sonra yer üzərinə dağılın, səpələnin və Allahın lütfündən axtarın. Vəzkurullaha kəthira. Və Allahı çox zikr edin ki, ləalləkum tuflihun və nicat tapasınız. Yəni Allah Teala bu ayədə çoxlu zikr etməyə həvəsləndirir. Və xüsusən də yer üzərində ticarət səfəri üçün çıxdıqları zaman, qazanc üçün çıxdıqları zaman, ticarət üçün çıxdıqları zaman, yəni bu zikrin əzəməti nə qədər böyükdür. Yəni o insan ki, hər bir halında Allahı zikr edir. Evdəykən və həmçinin səfərdə olarkən və ruzi dalınca çıxdığı zaman, qazanc əldə etmək istədiyi zaman, yəni bunun şanı, zikrin şanı olduqca böyükdür. Buxarinin Ədəb-ül Müfrəd əsərində və İbn Əbüddünyanın və həmçinin digər kitablarda Abdullah İbn Amr radiyallahu anhudan gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur: "İnnə Nuhən aleyhissəlam ləmmə ədrakətul vəfatu qalə libni." Nuh aleyhissəlamın vəfatı yaxınlaşdığı zaman oğluna belə tövsiyə edir: "Ya bunəyyə usikə bitnətəyni bilə iləhə illallah." Ey oğlum, sənə iki şey tövsiyə edirəm. "Lə iləhə illallah." Qalə və subhanallah və bihamdi. Subhanallah və bihamdi. Fəinnəhə salatu kulli şey. Çünki bunların ikisi, lə iləhə illallah və subhanallah və bihamdi, hər şeyin duası. Və bihə yurzəqu kulli şey. Və bununla hər şey ruzilənir. Bununla hər şey ruzilənir. Baxın zikrin əzəmətinə. Allahı təsbih etməyin. Xaliqi, yaradanı tənzih etməyi, naqiz sifətlərdən, ona yaraşmayan hər bir şeydən uzaq tutmağın dərəcəsinə. Ruzini əldə etməyin ən böyük səbəblərindən insanın ruzi dalınca çıxarkən Allahı zikr etməsidir. Yəni, müsəlman bundan məhrum olmağı istəyərmi? Ticari işlərində və yaxud da əkinçilikdə olduğu zaman digər idarəçilik işlərində gərək insan zikri çoxalsın. Yəni, insanın bu zikr etməsində ona zərər verəcək bir şey də yoxdur. Qəlbi ilə, dili ilə insan Rəbbini zikr edir və bu zikrin də həm ticarətin səhmana düşməsində və qəlblərin islahında və həmçinin tacirlərin özlərinin yaradanla olan əlaqənin güclənməsində böyük təsiri vardır. Həqiqətən bu zikir, yəni Allahı zikr etməsi insanın bir dərmandır, şəfadır, bir qidadır. Həmçinin insanın qəlbindən xəstəlikləri qovan ən böyük səbəblərdən biridir. Hansı ki, o xəstəliklər insanın sahibinin qəlbini dağıdır, yaralayır. Və həmçinin digər hədisdə Muaz radiyallahu anhudan gəlmişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Vəzkurillaha ində kulli həcərin və ində kulli şəcər." Sən Allahı hər daşın və hər ağacın yanında zikr elə. Məsələn, insan meşəyə, dağa, çölə getdiyi zaman, səfərə çıxdığı zaman, yəni insanın zikr etməsi belə yerlərdə, yəni daşların da, ağacların da ona qiyamət günü şahidlik etməsinə səbəbdir. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sən Allahı hər daşın və hər ağacın yanında zikr elə.
Və həmçinin digər hədisdə gəlir Cabir radiyallahu anhudan, yəni biz Peyğəmbər sallallahu aleyhi və səlləmlə bərabər idik, yəni səfərdə İzə saidnə kəbbərnə, yəni biz yuxarı qalxdığımız zaman, dağa qalxdığımız zaman və ya təpəyə qalxdığımız zaman təkbir gətirərdik. Allahu əkbar, Allahu əkbar deyərdik və amma aşağı indiyimiz zaman, vadilərə indiyimiz zaman Subhanallah deyərdik. Yəni bu da ona görədir ki, insan nə qədər yuxarı qalxsa da bilməlidir ki, Allah Teala daha böyükdür. Ona görə o zikir ora münasibdir. Və həmçinin aşağı düşdüyü zaman Subhanallah, Allah Teala'nı tənzih edir. Yəni Allahı aşağıdan tənzih edir. Və həmçinin digər rəvayətlərdə La ilahə illallah zikri gəlmişdir. Yəni yuxarı qalxarkən də Allahu Akbar və həmçinin La ilahə illallah zikrini demək də varid olmuşdur. Və əgər müsəlman Rəbbi ilə olarsa, Rəbbinə olan etibarı, etimadı, güvəni güclü olarsa, onun dininə bağlanarsa, onun şəriəti ilə razı qalarsa, onun hökmünə təslim olarsa, yəni heç vaxt şeytana əsir düşməyə razı qalmaz. Və həmçinin dünyavi mətləblərin onu yoldan çıxarmasına razı qalmaz. Yəni Rəbbi ilə bağlantısından, əlaqəsindən onu uzaqlaşdırmasına razı qalmaz. Artıq yuxarıda keçənlərdən bilinir ki, yəni tacirlər, əbrar tacirlər Allahı çox zikr edən kimsələrdir. Yəni çünki onlar bununla öz hallarını islah edir və həmçinin işlərini islah edirlər. Və həmçinin Allah Teala onların ticarətini Allah yolunda cihaddan adlandırmışdır. Elə bil ki, insanın halal yolda, düzgün yolda qazanc üçün çıxması Allah yolunda cihaddan sayılır. Buna dəlil olaraq Ka'b ibn Ucra'dan gələn rəvayətdə Ənnə şəbbən mərra alə məcmuətin minə sahabəti ində Rasulilləyi sallallahu aleyhi və səlləm fəraavhu cəldən qaviyyə. Yəni bir cavan oğlan Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında olan bir dəstə sahabənin yanında keçir və görürlər ki, bu insan, bu cavan güclü bir insandır. Fəqalu ya leytəhədə fi səbillə və sahabələr deyirlər ki, kaş ki onun bu gücü Allah yolunda olardı. Yəni, Allah yolunda kafirlərə qarşı döyüşdə istifadə edərdi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onda deyir ki, İnkənə xaracə yatlubu rizqan liyuiffə nəfsəhu fəhvə fi səbillə. Əgər deyir, o insan özünü qorumaq üçün, iffətli olmaq üçün, kiməsə əl açmamaq üçün, ruzi axtarmaq üçün çıxıbsa, o Allah yolundadır. Yəni, qazanc üçün çıxıb, kiməsə möhtac olmasın deyə, iffətli olsun deyə, yəni üzünün suyunu axıtmasın deyə, işləmək üçün çıxıbsa, qazanc dalında çıxıbsa, Peyğəmbər s.a.v. bunu Allah yolunda adlandırır. وَاِنْكَانَ خَرَجَ مِنْ اَجْلِ اَبَوَيْنِ كَب۪يرَيْنِ فَهُوَ ف۪ي سَب۪يلِ اللّٰهِ Əgər iki yaşlı ana atasına baxmaq üçün çıxıbsa, qazanmaq üçün çıxıbsa Allah yolundadır. وَاِنْكَانَ خَرَجَ مِنْ اَجْلِ الصِّبْيَانِ فَهُوَ ف۪ي سَب۪يلِ اللّٰهِ Əgər balaca uşaqlarını dolandırmaq üçün çıxıbsa Allah yolundadır. وَاِنْكَانَ خَرَجَ يَسْعَى رِيَاءً وَمُفَاخَرَةً فَهُوَ ف۪ي سَب۪يلِ الشَّيْطَانِ Əgər riya məqsədi ilə insanlar görsün deyə və övünmək üçün çıxıbsa, fəxr etmək üçün çıxıbsa, o şeytanın yolundadır. Deməli, əbrar tacirlər Allah yolunda sayılır. Amma başqası isə şeytan yolunda sayılır. Yəni, bu da onu bildirir ki, insan əgər bu məqsədlə qazanc üçün çıxarsa Allah yolunda sayılır. Əgər niyyət dəyişilərsə görə nə qədər təhlükəyə özünü yəni atmış olur. Ona görə bu məsələlərin bilinməsi olduqca mühümdür. Və bəzən görürsən insan biraz qazanc əldə edir, övünməyə başlayır. Özünü başqasından üstün görməyə başlayır. Bu da çox təhlükəlidir. Allah Teala Quranda buyurur ki, Tilkəd darul axiratu nec'aluha lillezina la yuridun uluvan fil ardi ve la fesada. Yəni biz axirət diyarını yer üzərində ağalıq, üstünlük istəməyənlərə və fəsad törətməyənlərə, yəni fəsad törətmək istəməyənlərə aid edirik. Demək, axirət diyarı bu ayəyə görə kimə aiddir? Yer üzərində ağalıq istəməyənlərə, fəsad istəməyənlərə aiddir. Əli radiyallahu anhu deyir ki, əgər bir insan
ayaqqabının ipinin, başqasının ayaqqabının ipindən, bağından daha gözəl, üstün olduğuna görə öyünərsə, yer üzərində ağalıq istəyənlərə aiddir. Elə bil ki, bu ayə ona aid olmuş. Tilkəddarul əxirətu necəluhə lillədinə lə yuridun əulvən fil ardı və ləfəsədə. Deməli, elə çıxır ki, əgər bir insan sadəcə ayaqqabının ipinin, bağladığı ip daha gözəl olduğuna görə öyünürsə, yer üzərində ağalıq istəyənlərdən sayılırsa, görün onda, əgər insan maşını ilə öyünürsə və yaxud da evi ilə, villası ilə başqasından daha gözəl, üstün olduğuna görə öyünərsə, Allah qorusun, yəni bu ücbə özündən razı olmağa aiddir və həmçinin yer üzərində ağalıq istəyənlər. Deməli, ahirət diyarı ona aid deyil. Nə qədər təhlükəlidir. Ona görə, yəni insan çalışmalı və niyyətini də qorumağa davamlı olmalıdır. Və xoş halına o insanın ki, yəni ticarətini yaxşı məqsədlə edir, ehsan üçün edir, qohumlara, miskinlərə, fəqirlərə xərcləmək üçün edir. Halal ruzini insanı axtarması Allah yolunda cihaddan sayılır və xüsusən də bu dövrdə, bu dövrümüzdə ən böyük cihaddan sayılır insanın halal ruzi qazanması. Nəyə görə? Ona görə ki, insanların halal axtarmaqda qəflətə düşdüklərinə görə, fikir vermədiklərinə görə, nə qədər məsələlər qarışıq olduğuna görə, ona görə xoş halına o insanın ki, ticarətində məqsədi halal ruzi qazanmaqdır. Xeyir əldə etməkdir, şər etmək deyildir. Və həmçinin onu bundan sonra Allahın razı qaldığı yerə xərcləməkdir. Sufyan-ı Sevr Rahimullah deyir ki, Əleykə bi aməl abdal, kəsbul həlal vəl infaqu aləl iyal. Sən pəhləvanların, qəhrəmanların işini gör. Halal qazanc, halal qazanmaq və əhli əyalına xərcləmək. Və insanın öz ailəsinə, əhli əyalına halal qazancdan xərcləməsi bu şücaətli, qəhrəman, pəhləvan insanların işidir. Hansı ki, onlar Allahın hədlərindən kənara çıxmır və nəfsi istəklərə tabi olmur. Və Allah-u Teala'nın haram buyurduğu yollara düşmürlər. Və insanların nəfsi istəklərinə də tabi olmurlar. Və həmçinin Umar radiyallahu anh'da bir qəribə əsər gəlmişdir, səhihdir. Umar radiyallahu anh deyir ki, Kutibə aleykum minəl əsfəri thələdə. Sizə deyir, səfərlərdən üçü vacib edilmişdir. Əs-səfəru iləl həc, həc səfəri, İkinci ümrə səfəri, üçüncü ruzi axtarmaq üçün səfər, səfərə çıxmaq. Və həmçinin Umar radiyallahu anhu, əgər bir insan ruzi dalınca çıxaraq ölərsə, onun üçün şəhadətdən görürəm deyir. Yəni şəhidlikdən. Yəni o insan halal ruzi dalınca çıxaraq o yolda ölərsə, qiyamət günü Allaha deyir şəhid olaraq qovuşacaqdır. Yəni, görün, necə də böyük bir yəni fəziləti vardır. Çünki o halal onun səbəbi ilə göylər və yerlər ayaqda qalır. Və buna görə insan haramdan həzər etmək. Çünki haram zəhərdir. Necə ki, zəhər bədənləri tələf etdiyi kimi haram da dinləri dağıdır. Malları dağıdır, Allah qorusun. Qazanclı ticarət o ticarətdir ki, şəriətin üzərində qurulur. İnsan ticarətində şəriəti hakim tutur, nəfsi istəyinə tabi etdirmir və həmçinin Allahın qəzəbinə gələn işlərə düşməkdən həzər edir. Və həmçinin abrar tacirlərin güclü olmasının əsas səbəblərindən Allaha təvəkkül etmələridir. Allah-u Teala ruzilərin sahibi, bütün halları idarə edən, işləri asanlaşdıran və bütün hər kəsin də ixtiyarı onun əlindədir.
Ömer radiyallahu anh'a gelen rivayette Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Lev ennekum tevekkaluna alallahi hakka tevekkulihi la razaqakum kema yarzuqut tayra taghdu khimasan ve taruhu bitana." Eğer siz hakkıyla Allah'a tevekkül etseniz Allah Teala kuşa ruzi verdiği kimi size ruzi verer. Yani kuş aç karnına yuvasından çıkır ve gaydan da tok karnına gaydır. Yani birincisi kuş sebepten tuttu, yuvasında oturmadı. Ama yüngül sebepten tuttu. Ama gaydan da tok karnına gayetti. Ruzilenerek gayetti. Ve buradan da alimler buyurur ki kuşların sineleri tevekkülle doludur. Ve tevekkül her bir işte ve hususen bu ticarette oldukça mühim meselelerden sayılır. İşlerin asanlaşmasına, ruzinin asanlaşmasına ve özün de bilmediği yerden ruzinin gelmesi için en büyük sebeplerden biri insanın Rabbine tevekkül etmesidir. Ne vaxt ki insan tevekkül edir, Allah'tan korkur ve özünü Allah'ın nezareti altında hissedir ve özünün de hissetmediği yerden Allah Teala ona ruzi kapılarını açır. İbn-i Recep Rahimahullah deyir ki, ruzi kazanmak mevzusunda bu hadis tevekkülün esası sayılır. Ve buna göre de sen iş elinde olana, bütün hayır elinde olana tevekkül et. Hansı ki o, yani Allah-u Teala bir şeyin olmasını isterse kun feyakun, ol demekle o da derhal olur. Öz reyine, öz zekana, öz tecrübene itimat etmekten, güvenmekten hazır et. Çünkü işler Allah'ın elindedir. Asanlık Allah-u Teala tarafındandır. Müessir eden odur. Eğer bir insan ruzilerin asanlaşmasını istiyorsa ve Allah-u Teala'nın ona ruzi kapısını açmasını istiyorsa tevekkülü çoxaltmalıdır. Rabbi ile olan bağlantısını güclendirmelidir. Tevekkül de insanın yalnız Allah'a itimat etmesi. Hem sebepten tutur ve aynı zamanda işin alınmasını Allah'a havale edir. Ve Rabbi barisinde zennini gözelleştirir. Çünkü bizim hamımız onun kullarıyız. Ve buna göre de tacirlerin bu ezemetli ibadetleri yerine getirmeye ne kadar ihtiyacı vardır? Bunlar əzəmətli olmaqla yanaşı ən fərz ibadətlərdir, ən vacib ibadətlər. Təvəkkül vacibdir, fərzdir. İnsanın Allaha bel bağlaması, Allahdan qorxması, Allaha ümid bəsləməsi və Allah qatında olana ümid bəsləməsi insana vacibdir. Və insan bununla artıq əbrar, xeyirli tacirlərdən olur və həmçinin Allahın izni ilə uğur qazananlardan ve ahiretinde kazananlardan olur. Ve buna göre de her bir yani Müslüman buna baksın. Buna dikkat yetirsin. Ve hemçinin sünnede de Peygamber sallallahu aleyhi ve sellemin hadislerinde onların vesileleri hakkında gelmiştir. Peygamber sallallahu aleyhi ve sellem Ebu Hureyre'den gelen hadiste buyurur ki: "Et-tacirus saduk el-emin ma'an-nebiyyin ve's-siddiqin ve'ş-şuhada yevmel-kıyame." Sadık ve emin, etibarlı, tacir, kıyamet günü peygamberler, siddikler ve şehitlerle yanaşı olacaktır. Doğru ve etibarlı, tacir, kıyamet günü peygamberler, siddikler ve şehitlerle beraber olacaktır. Yani bakın bunun ahiretteki faydasında. Evvelkiler dünyada olan faydalarıydı. Yani bu ise ahirette olan faydalardır. Yani ahiret daha hayırlı ve daha devamlıdır. Ahiret nimetleri. Burada vesilelerde geçir ki saduk. Saduk sözü yani devamlı ticaretinde doğru olan kimseye değilir. Çünkü insan nefsi onu eğri yollara yönelmesine vadar edir. Ticarette yalan danışmaya vadar edir. Aldatmaya vadar edir. Hilelere insan nefsi onu vadar edir. Ama eğer bütün bunlara bakmayarak sadık olarsa, o ayrı yollara gitməzsə və əmin olarsa, yəni əmanət də xəyanətin əksidir. Bununla qiyamət günü peyğəmbərlər, siddiqlər və şəhidlərlə yanaşı olacaqdır. Əmanət də qiyamətə yaxın aradan qaldırılacaq. Hətta bir hədisdə Hüzeyfə radiyanın hədisinə gəlir ki,
qiyamətə yaxın deyəcək ki, filan məhəllədə bir kimsə var, etibarlı adamdır. Yəni o dərəcədə əmanət qəlblərdən qaldırılacaqdır. Məgər sən istəməzsənmi ki, qiyamət günü sənə deyilsin ki, yaxınlaş peyğəmbərlərə, evliyalara, alimlərə və şəhidlərə yaxınlaş. Yəni kim bunu özü üçün istəməz? O gün insan ya izzətli olacaq, ya da alçaldılacaqdır. Əgər o gün izzətli olsa, ondan sonra başqa bir izzət yoxdur. Əsl izzət odur, qiyamətin izzətidir. Ona görə bu iki sifət, bu iki yaxşı sifət, əmanət və doğruluq insanı bu cür dərəcəyə çatmasına səbəb olur. Və buna görə də tacirlər xəyanət çirkabına bulaşmazdan çəkinməlidirlər. Həqiqətən xəyanət pis yoldaşdır. Və həmçinin yalana düşməkdən çəkinmək. Çünki yalan da müsəlmanın qəlbində imanla yalan cəm olmaz. Sözsüz ki, müvəffəq edən Allah Taalədir. Və həmçinin onları bu uca dərəcəyə çatmaları üçün gərək ticari əhkamları da öyrənməlidirlər. Və ticarəti öyrənmədən, anlamadan, bilmədən gərək ticarətə qədəm qoymasınlar. Və Umar radiyallahu anhu deyərdi ki, "La yabi'u fi suqina hada illa man tafaqqaha fi din." Bizim bazarımızda dini anlamayan ticarət eləməsin. Yəni ticari əhkamları bilməyən ticarət eləməsin. Əgər bilərsə nə gözəl. Əgər bilməzsə nə qədər özünü çətinliyə salmış olur. Şübhələrə, haramlara, münkər işlərə. Və həmçinin insan dini öyrənməklə insanlarla gözəl şəkildə davranmasına səbəb olur. Və ticarəti mübarək olur. Və Allah-u Teala bərəkət qoyur. Amma əksinə günahlar olarsa, xüsusən də faiz, nə qədər işlər vardır ki, ticarətdə faizdir. Faiz sayılır. Xüsusən də pul dəyişmələri və pul dəyişərkən nisiyə olması bu faizə aiddir. Yəni deyirlər ki, sən ora get, filan ölkəyə get, biz buradan sənə köçürəcəyik. Köçürürlər, amma sonra pulu qaytarırlar. Yəni nisiyə sayılır və nisiyə sayılması da artıq bu ribaya daxildir. Riba da məhv edir ticarəti, malları dağıdır. Və həmçinin yalan andlar, yalan danışmalar, bunlar hamısı ticarətdən bərəkətin qalxmasına səbəbdir. Və buna görə də mallarımızın qorunmasını istəyiriksə, ən birinci insan dinini qorumalıdır, dinimizi qorumalıdır. Yəni, haram girməsindən, ticarətə haram girməsindən qorunmalıdır. Və həmçinin bundan sonra da Allah Teala'nın razı qaldığı yerlərə, qəzəbi gələn yerlərə yox, razı qaldığı yerlərə yönəldilməli, xərclənməlidir. Əgər belə olarsa, yəni xoşalına o kimsələrin, yəni belə ticarət edən kimsələrin, əgər insan təqvalı olarsa, sadiq olarsa və ticarətində xeyirli bir kimsə olarsa, asan bir kimsə olarsa, necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Rahiməllahu rəculən kənə qabləkum kənə səhlən. Yəni Allah-u Teala o kişiyə rəhm eləsin ki, sizdən əvvəl olub, o insan deyir, satdığı zaman da rahat adam idi, rahat, asan. Səhlən idəştara və aldığı zaman da asan idi. Borc verəndə də asan və alanda da asan idi. Yəni Allah Peyğəmbər sallallahu aleyhi ve sellem bir rahim Allah. Allah Teala rəhm eləsin. Başqa rəvayətdə isə gəlir ki, Allah Teala onu bağışlasın. Satdığı zaman da asan adamdır, çətin. Yəni asan çətinə əksidir. Adam var, çətin adamdır. Alanda da asan, satanda da asan. Borc verəndə də və borc alanda da. Deməli, bunların və həmçinin digər qaydalar və əhkamlar, ədəblər vardır. Yəni, bunları insan öyrənib əməl etməklə artıq əbrar tacirlərdən ola bilər insan. Və dövrümüzdə demək olar ki, insanların çoxu da 90% ticarətlə məşğuldur. Ona görə yəni, bu mövzuya lüzum var, ehtiyac var və həmçinin bunun ətrafında yenə digər ədəblərin, əhkamların danışılmasına.
Əgər bunlara riayət olunarsa, nəticə nə olur? Qiyamət günü peyğəmbərlər, siddiqlər və şəhidlərlə insan bərabər ola bilər. Bununla kifayətlənir. Allah Teala işləyib yaxşısına tabi olanlardan etsin. Allah Teala hər birinizi xeyrə müvəffəq eləsin. Və sallallahu aləyhi nəbiyyə Muhammed və alə alihi və sahbihi və sələm.